Bizim ev Mebel Şehri və Brand Electronics'in sponsorluğu ilə İBO Show başlayır. Axşamın xeyir Azərbaycan, hər birinizi xoş gördük. Dəyərli televiziya tamaşaçıları, İBO Show deyərək yenə qarşınızdayıq. Axşamın bu çağında İbrahim Azəriyə, Dünya Televiziyasında köklənənlər, bütün televiziya tamaşaçıları, axşamınız xeyir olsun, xoş gördük hər birinizi. Dostlar, Kənanın dəyərli dostları, mənim dəyərli dostlarım, xoş gəlmişsiniz hər biriniz, sizin axşamınız xeyir olsun. Ya Allah, vurun, ey oradan, vurun. Siz də köməkliyi göstərin də ona, siz də, va belə iş birliyi göstərin orada bütünlüklə. Bugün də çox maraqlı qonaqlar, bugün də çox maraqlı proqram hazırlamışıq sizə. O qonaqlar ki, bugünkü proqramımızı maraqlı eləyən insanlardır. Canlı-canlı ifalar olacaq, yazılan, sevilən mahnılar səslənəcək. Odur ki, diqqətlə bizə baxmağınız və bu proqramdan zövq almaq lazımdır. Kənan da ay deyil də bir dəfə gəlir, öz ifalarını təqdim eləyir. Elə bir Novruz bayramıdır. Şəkər bura kimi çıxır üzə ayda eldə bir dəfə sonra gedir. Kənan, xoş gəldin. Təşəkkür edirəm, İbrahim bəy. Biz çox şadıq hal-hazırda. Yəni, elə hər dəfə qardaşlarla məclisdə olanda, görüşəndə, oturanda, duranda həmişə arzulayırıq ki, İbrahim müəllimin verilişində. Gəlirsiniz də, toyları çox olur deyə. Biraz toylarla bağlı, bəli, biraz gez-gez görüşürük. İnşallah
Tez-tez görüşürüz. Tez-tez inşallah görüşeceğiz. Gel bura görürüm. Gel bura, gel bura. Bak, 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 bak. Ora bak, bak. Bu ne boydu can. Can boy neçədir? 1.88. Ay maşallah. Sən voleybolçu, basketbolçu olmaq mısın uşaq vaxtı? Yox, elə mən... Mikrofon yaxın tut. Musiqi ilə məşğul olmuşam uşaqlıqdan. İnşallah. Bir də ki, işləyik, həmişə də musiqi ilə məşğul olacağım inşallah. Mən salamlarım var İbrahim Əlim, zada versəniz. Qardaşları təqdim edeyim. Əlbəttə. Gözəl qardaşım, dostum mənim, Gündüz müəllim, Qarmon ifaçı. Hoş gəlmişsən. Sintisatorda Siruz qardaşım. Nağarada Cavid qardaşımız. Qoşa Nağara Udarnikdə Nizad. Və mənim dostum, qardaşım, bilə deyək də. Mən keçən Velişdə də onu dedim. Bu çiğinlə, mən çiğin-çiğinə döyüşürəm. Bax bu qardaşla. Maharibə aparsan? Bəli, maharibə aparırıq. Kimlərlə, ansambullarla? Yox, da sağlam rəqabət. Aha, sağlam rəqabət var indi. Biz ona çalışırıq da İbrahim bəy. Aha, siz də orada, Yevlaqda sizdən başqa kimdir? Qardaşlarımız var, əlbəttə. Güzel sizinlə rəqabət aparanlar var. Yox, rəqabət yox, onlarla dostluq edirik. Arxaya bax, mənzəriyə bax hələ. Ha, maşallah, maşallah. Faiz. Ha, Elçin müəllim, sözünüz var əlavən nəsə bir. Elçinlə danışaq. Ağ pencəyini də yenib gəlib. Xoş gəlmisən qardaş. Çox sağ olun. Allah canını sağ eləsin. Allah sizdə var eləsin. Bu gözəl gündə də biz iştirak edirik burada. Dostlardan, qardaşlardan, Kənan müəllimlə, Nicat müəllimlə, Allah Gündüz müəllimlə, hamısının canını sağ eləsin. Allah sizdə var eləsin. Qohumsuz siz buna? Yox, qohum deyilik. Yaxın dostluq. İnşallah olarıq. İnşallah qohum olarıq. Hə? Elə bir fikir var. Qohumluqdan da yaxınıq, belə deyək. Fikir var qohum olmaq? Qohum, qan qohum olmaq var. Fikir olar. Bəli, inşallah qismət eləsə. Sənin övladın? Elçin qardaşımın övladı. Aha, kirvək sən olasın. Ağır qismət bir olsa. Məsuliyyətli yük də o. O, hər adam daşıya kir... bilməsək, o yük. Hər adam o kirvəliyi bacarmış. Bacarmış. İbrahim bəy. Aha. Bizim Mincəsevir şəhərindən bir dostumuz, qardaşımız var, Zahməddin qardaşımız. Aha. Bizi izləyir buradan, ona salam göndərmək istəyirəm. Göndər. Bəli, bütün izləyən qardaşlara, hamısına salam göndərirəm. Allah xalqımıza, elimizə həmişə toybaram qismət eləsin. Amin. Allah sizi də var eləsin. Gələk sizin verilişinizdə iştirak edək. Həmişə toylarda olaq. Amin, inşallah. Dostlar, bugün çox gözəl qonaqlarımız var. Qonaqlı qaralıyıq. İlk olaraq dəvət edəcəm duet ortaqlarını. Gözəl mahnılar yazdırıblar. Son vaxtlardakı maşallah olsun ki trenddədirlər. Yeni bir kliplə, yeni bir ifa ilə trendə düşüblər. Xanım ifaçı ilə keçən proqramımızda başqa bir duet ortağı xanımla gəlmişdi. Bu proqramımızda isə başqa. Görək gələn proqramdan da Allah qorusun inşallah. Nahid Cəfəroğlu və Lalə Hüseynli dueti gəlir. Mənim dostlarım gözəl ifaları ilə proqramımıza giriş eləsinlər. Düşəndən nələr görmədik nələr Dedik ki səbr eyləyək Axır bir gün gələr Bitər bəlalı günlər Bizim də üzümüz gülər Bəlalar da soğuşdu Biz qovuşa bilmədik Hamı danışardı bizdən Şəhərdə bir zamanlar Nəğmələr eşqimizdən Söyləyirdi cavanlar İllər ötsə də bəzən Oldu maraqlayanlar Dedim ki kim soruşdu Biz qovuşa bilmədik Güneşlə ay qovuşdu, biz qovuşa bilmədik Çöllə dəniz buluşdu, biz qovuşa bilmədik Güneşlə ay qovuşdu, biz qovuşa bilmədik Çöllə dəniz buluşdu, biz qovuşa bilmədik Sığmayırdıq heç yerə Ağlıma gəlməzdi ki Araya ayrılıq girə Bilmədim gözə gəldik Nə oldu birdən birə Hər şey ilə qarışdı Biz qovuşa bilmədik Sən mənə ya mən sənə Hər gecə zəng vurardıq Gələcəyə yatımızdan Səhərəcən danışardıq Nişanımızın toyumuzun Xəyallarını vurardıq Hamısı başımıza uçdu Biz qovuşa bilmədik Güneşlə ay qovuşdu, biz qovuşa bilmədik Çöllə dəniz buluşdu, biz qovuşa bilmədik Güneşlə ay qovuşdu,
biz kovuşa bilmedik. Çölle deniz buluştu, biz kovuşa bilmedik. Hoş geldiniz. Necəsən qardaş? Çox sağ ol mənim dəyərli qardaşım Varol. Allah razı olsun. Təşəkkürümü bildirirəm ki, bizi tez-tez dəvət edirsiniz. Allah razı olsun. Sizin simanızda bütün xalqımızı salamlayıram. Allah uğurlu günlər nəsib etsin. Dəyərli ansamblı salamlayıram və gələn qonaqlarımıza inşallah. Sağ olun. Mən də sizi salamlayıram. Hər kəsi salamlayıram. Təşəkkür edirəm mən də çağırdığınız üçün. Buyurun əyləşin orada. Duet ortaqları Nahid. Keçən proqramda Elnarə xanımla gəldim. İndi artıq dəyişdi. Sistem dəyişdi. Orada da dedim biz qovuşa bilmədik. Burada da gəldin dedim biz qovuşa bilmədik. Nətər olur bu? Yox, o başqa mahnı idi. Nə dəxli var idi? Orada həyat şirindir yoxsa mən? Bu xanımla da oxumusan elə həyat şirindir yoxsa mən? Hə, bu xanımla da oxumuşam. Niyə dəyişdin dedi ortağın? Yox, belə dəyişməmişik. İnşallah işlərimiz var da qabaqda, qismət rahidə. Bəs duet bilirsən ki, yəni bu adamla artıq uzun illər çalışırsan. Sən inanmıram bir də Elnarə xanımla oxuyursun. Çünki Lalə xanımla əvvəldən tanış edirsən. Bəli, bəli, biz çoxdan tanışıq. Lalə xanımla bizim bir neçə duetlərimiz var. İndi yenə də olacaq inşallah. Amma ki, Elnarə xanımla biz yarışmada bir yerdə olanda, o vaxtda söz vermişdim ki, bir dənə mahnı inşallah oxuyarıq. Sözümün üstündə durdum, oxudum. İki dənə oxudunuz. Birini demiş, ikisini oxudum. İşlər necədir, Lalə xanım? Çox sağ olun. Necə, yola gedirsiniz? Əlbəttə yola gedirik. Oynamaq da öyrədin də ona? Oynamaq, haradan bilir oynamaq. Yaxşı, öyrədəcək. Siz həm aktris, həm rəqqasəsiniz, mən bilirəm. Bəli, bəli. Mən bir çox seriallarda çəkilmişəm. Bir də Aksana xanım Rəsulovanı ilə bir yerdə oynamışıq. Tələbəsi olmuşsunuz? Bəli, bəli, tələbəsi olmuşsunuz. Yoxsa Aksana sizin tələbəsi? Xeyr, xeyr. Aksana xanım mənim müəlliməm olub. Öpürəm onu və çox sevirəm. Hintrax-də oynayırsınız? Bəli, Hintrax-də oynayıram. Bu gün oynayarsınız. Yox. Yox. Mən bildiyimə görə çox şeylər var. Ay. 5 dənə dil bilirsən. O, yox. Haradan bildiniz? 5 dil bilirsiniz. Yoxsa neçə dil? 5 olur, bilmirəm ki. Nə qədər 5 olur? Azərbaycan dili. Azərbaycan dili. Rus dili. Sonra? İngilis dili. Hint dili. Hint dili. Urdu dili. Aha. Ondan sonra şu da belə bu qədər. Başqa. Bəs nəyə müğənni edirsən ki, tərcüməsi işlədə? Tərcüməsi də işləyirəm. Mən çox Hindistanda çox tanıyırlar məni. Doğrudan. Hə, bəli, bəli. Tərcüməçilik də eləyirəm. Birazdan deyəcəm Lalə xanım kimin qohumudur? Çox məşhur bir ifaçı, Allah rəhmət eləsin həmin ifaçıya. Həmin ifaçının çox yaxın qohumudur. O ifaçı ki, hal-hazırda bir çox müğənnilər dünyada olduğu vaxt oxuya bilmədilər. Dünyadan keçəndən sonra onun mahnılarını oxuyub məşhur olublar. Düzdür, Lalə xanım? Bəli, bəli. İrad bildirmişsiniz ki, bizim qohumu mahnısını oxumayın? Yox, yox, heç birinə. Ailəsi bildirib heç? Ailəsi məncə bildirməyibdir. Bildirməyib. Məncə, mənim üçün xoş olar ki, gözəl ifa eləsələr. İfa eləyiblər, çox da qəşək alınıbdır. Deyəcəm kimin qohumudur, Lalə xanım, birazdan açıqlayacağım. Əfsun qardaşımı dəvət eləyəcəm. Əfsun, gəlsin görək. Əfsun, maşallah olsun ki, toylarda çox gözəl ifalar səsləndirir. Özü də çox gözəl oxuyur. Bugün də elə həmin ifalardan biri ilə bugünkü proqramımıza giriş eləyir. Əfsun Məmmətli. Senin hasretin beni yandırır, beni öldürür. Nereden bilesen bilirsin.
sen senden yaram yürek. Neler çektin neler bilirsen, çünkü sevmedin sen, ben seni sevdiğim kadar. Kayıt mısan dönüp geri o günlere yalvararak, düşünme ki bugün seni yalanların kurtaracak. O sevgiye, o hislere tutakçı döndük yine ben. Ziyan olan gençliğimi kim geriye kaytaracak? Kayıt mısan dönek geri o günlere yalvararak, düşünme ki bugün seni yalanların kurtaracak. O sevgiye, o hislere tutakçı döndük ahı bez. Ziyan olan gençliğimi kim geriye kaytaracak? Sevilen deme yalan her sözün, ele üzmüşsen ele durmuşsan bilmirsen, senden yaran yürek. Neler çekti neler bilirsen, çünkü sevmedin sen, ben seni sevdiğim kadar. Kayıt mısan dönek geri o günlere yalvararak, düşünme ki bugün seni yalanların kurtaracak. O sevgiye, o hislere tutakçı döndük yenemez. Ziyan olan gençliğimi kim geriye kaytaracak? Kayıt mısan dönek geri o günlere yalvararak, düşünme ki bugün seni yalanların kurtaracak. O sevgiye, o hislere tutakçı döndük ahı bez. Ziyan olan gençliğimi kim geriye kaytaracak? Kayıt mısan dönek geri o günlere yalvararak, düşünme ki bugün seni yalanların kurtaracak. O sevgiye, o hislere tutakçı döndük yenemez. Ziyan olan gençliğimi kim geriye kaytaracak? Mehmetli, hoş geldin kardeş. Buyur, eyleş. Teşekkür ederim. Geç Zahid'in yanına. Zahid, duet ortaklığa için imkan verme. Yanında kızın kimse otursun. İl olsun sen yanında. Efsun, nece sen? Teşekkür ederim İbo. Çok sağ ol. Teşekkür ederim. Var ol. Bizleri bu güzel verişime davet edilsen. Ben ekran arkasında eyleşen bütün tamaşaçılarımızı salamlayıram. Akşamları xeyir olsun. Ekran arkasında eyleşip, ışıklı İbrahim'e bakırlar, benim ekranım qaralıb. Maşallah, maşallah. Bu qaralıb. 14 fevralda necə kişilerin həyatı qaralır ha. Mənim ekranım artıq hissedir. Ona görə monitor ilə qaralıb. Hə, qaralıb da. Buraya i̇nşallah düzələr. Mənim otağımda o şəklim var, onu gətirin asaq bura. O su gələn arxa bir də bir gələr. Hə, o işıq gələn televizora bir də işıq gələr. Nə var, nə yox əsun? Şükür, salamatsın. Maşallah olsun. Səni ad günündən sonra görmürəm, qardaş. Nətə görüşdük biz toyda? Ha, bir toyda görüşdük. Bir toyda bir yerdə düşdük, bir yerdə idarə elədik. Nətə görüşmüşük. İndi inşallah bu yaxınlarda görək. Bir dənə də səfərimiz olar. Gedirik də. İnşallah. Haraydı? Novosibirə gedəcəyin inşallah. İbo qardaşımızı da. Sözü deyən dilindən tutarlar. Dedi, getməli. Allah qoysun. Mən orada aparıcı olsam da, olmasam da artıq biletimi almalısın. Bəli, bəli. Novosibirdə yaşayan bütün dostlarımı salamlayıram. İnşallah mart ayında gözəl bir ailənin xeyir işində olacaq, şad gündə olacaq. İnşallah, inşallah. Allahın izni ilə İbo da bizlə olacaq. Əfsunla bir çox toylar düşmüş. Əfsun, sən efirdə başqa cürsən, toyda başqa cür. Qaynayıb qarışırsan toyda. Maşallah olsun. Biraz, adamın da nə qədər pullu dostu olar. Bir sən bir də Kənandır ki, pullu dostlardan əziyyət çəkmirsən. Musiqisinə də təşəkkür edirəm, maşallah. Sərgəli, səhmanlı, musiqi yerində. Keyim keçim yerində maşallah. Aleyh teşekkür ederim. Birazdan canlı fəaliyyətsə gör nə edir. Aparır oram qəndin elə yeri salacaq ki. Yo, qardaşları tanıyıram. Qardaşlarımızı tanıyıram, görmüşəm. Tale qardaşımız da var. Muğam müsabiqəsi 2007-ci ildə laureat olub. Gözəl ifası ilə xanəndə olaraq Azərbaycan musiqisinə düzgün xidmət edən ifaçılardandır. Tale Balakişiyevdir dostlar. Dəvət eləyək gəlsin.
hoş geldiniz. Çok sağ olun, teşekkür ederim. İlk önce sizler salamlıyorum, musikçilerimizi, değerli musikçilerimizi salamlıyorum. İşçisiniz hadi. Şükür Allah'a. Niye geç geldiniz Boşoya? 4 yıl değil artık yayımdayız. İndən sonra inşallah tesis gelirik. 2007-ci il Muğam Savqəsinin laureatı olmuşsunuz. Bəli, bəli. Kimin ustadınız kimdir? Qəzənfər Abbasov. Bəh, bəh. Artıq suala ihtiyac yoxdur. Qəzənfər Abbasov tələbələri Azərbaycan Muğam sənətinə düzgün xidmət edirlər. Nəinki Qəzənfər Abbasov, ümumiyyətlə xanəndə kimi xidmət edənlər hər biri düzgün xidmət edir. Amma Qəzənfər Abbasovun tələbələrinin başqa bir gözəllik var da. Başda Qəzənfər Abbasov olmaqla bütün ustadlarımızı salamlayıram. Allah hər birisini qorusun. Neçənci yerə çıxdın Muğamda? Yoxsa yer çıxmadın? Laureat oldun da? Laureat oldum. İştirakçı kimi. Bəli, bəli. Əsas odur bugün xidmət edirsən. Əlbəttə ki. Şükür edirəm. Orada əyləş. Birləşin. Arıq qız oturub orada. Birləşin. Ora mənim yerimdir. Ora heç kimə verməyəcəm. Yaxşı, əyləş orada. Görüm hələ o Şəmkirli balası gəlib, yoxsa yox? Nə tez gəlmişsən? Tez gəlmişsən. Biraz get, birazdan gələrsən. Bir xanım qonağımız da var. Maşallah olsun, gözəl xanımın yanına bir gözəl xanım da dəvət edirəm. Bugünkü proqramımızda elə gözəllikləri ilə daha da yaxşı keçəcək proqramımız. Dəvət edin gəlsin, Şəmkirli balası. Raya Şəmkirli gəlir. Xaric getdi adında. Çox sağ olun. Axşamın xeyir olsun İbrahim. Xoş gördük səni də. Necəsən? Super. Sən verişinə gələn necə olar? Necə gəldin? Yollar tıxaçdı. Bəli. Bəli. Ardın yaşam şeydən gəldin. Həmçə olduğu kimi. Yox, Bakıdayam. Dünən burada deyildim. Hə, dünən Dünya TV Samir'in verilişindəydin. Bəli. Şəmkirdə nə var nə yox? Yoxsa Şəmkirdə deyildim. Mən sən səfərdəydin. Hə, mən də Moskvada idim. Nijni Novqorodda idim. Nəm hara deyim, hansını deyim. Mən yazıq bir yerdə oluram. Neçə yerdə oldun ki? Bir 4 dənə yerə uçdum. 4 dənə yerə gedirsən. Kartla alırsan ödənişləri, yoxsa nağd şəkildə alırsan ödənişləri? Toylara gedən. Deyirik elektron biletdir, yazdırırlar. Yox, toyun ödənişləri. Ha, toyun ödənişini. Nağd alırsınız, yoxsa? Yox, kart atırlar da. Hə də çünki müəyyən puldan sonra artıq girişə qadağan. Bəli, qoymadın, salamlaşın mən. Salamlaş. Hər vaxtınız xeyir olsun, axşamınız belə xeyirli, uğurlu olsun deyirəm. Salamlayıram bizi efir qarşısında izləyən tamaşaçılarımızı, hər birinizin. Günü xoş olsun, ruzunuz bol olsun deyirəm. Hı-hı. Burada eləşən qonaqlarınızı da salamlayıram, musiqiçi dostlarımı salamlayıram. Var olasan deyirəm. Mahnı hazırdır? Hə? Hazırım mahnını, görüm. Tanıyırsan bunları? Elə bir ki, Şəmkirə gedəndə oradan keçdi. Yəni ki, indi el şənliklərində düşməmiş olmarıq. Maşallah, hamısı bir-birindən yaraşıqlı, değerli musiqiçilər. Değerli. Hə, yaraşıq. Yaraşıq birinci mənim, ondan sonra onlardır. Bəli, elə hamınız, elə hamınız. Verin mahnı gəlsin dostlar, təqdim eləyək. Raya Şəmkirli oxuyacaq. Ya Allah. Kaş ki gelmez olaydın, kaş ki görmez.
benim hayatım. Dönme geri bir daha, ele ot koymuşsam ki sevmerem ben bir daha. Gidoy benim hayatım, dönme geri bir daha, ele ot koymuşsam ki sevmerem ben bir daha. Ele ot koymuşsam ki sevmerem ben bir daha. Ya Kemçeli, hoş geldin Saraya Hanım. Gözel mahnıydı. Çok yeni mahnıydı diyorsun. Bəli, bəli. Yepyeni. Yepyenidi. Hikmet Aslanov'undu musiqisi. Bizim gözel bəstəkarımız, həm də gözel müğənnimiz. Aha. Belə deyim də. Sizin üçün yazıb bu mahnını? Ha. Hə. Elə bildim özü oxuyub. Çox gözəldi. Musiqisi Hikmet Aslanov'undu. Sözləri qoyunu qeyd edeyim. Yəni şair deyil. Həvəskardır. Mənim həm yerlimdir, bəli. Duyarlı elinin gözəl bir oğludur. Moskvada yaşayır. Aha. Təbi gələndə elə belə yazır ara bir. Belə də pis də yazmayıbdı. Hamı bəyənir sözlərini. Yaxşı yazır. Bəli. Babək. Babək Duyarlının sözləri. Musiqisində Hikmət Aslanov. Əsl Şəmkirli. Bəli. Niyə indi çoxları Şəmkirli olmaq istəyir bəs? Bilirsən, Şəmkir mahnıları oxuyurlar. Maşallah. Sən bilirsən o necə sensasiya yaratdı o mənim söhbətim. Sən də biraz qızışdırırsan, yer verirsən. Vurdum. Mən də danışdım. Sən də danışdın. At çəkməyəcəm. Mənə çox müğənnilər zəng elədi ki, bəs mən Şəmkir mahnısı oxumuşam, filan, behman, belə elə söz söhbətlərə səbəb oldu. Nə mənada? Heç ki, mən heç nə deyə bilməz. Yəni, nə mənada? Mən doğru deyirdim, əslində düzünü danışırdım. Amma ki, bir çoxlarına yer eləmişdi. Bir nəfəri çıxmaq şərtindən adını çəkməyəcəm. Nə dedi? Dedi ki, o da dedi ki, mən bərk xatirimə dəydi. Axı, mən sənlə dostam falan filan. Mən də oxumuşam o mahnını. Yox, yəni Şəmkir haqqında mahnı oxumuşam. Pismi eləmişəm, pismi olub filan. Dedim, onun sizə heç bir adiyyəti yoxdur. Aha. Bilənlər bilir mən kimləri deyirəm. Aha. Onlar da çıxdılar efirdə, hamısı bilirsən söz yiyəsi sözünü tez götürür. Bəli. Bəli. O bizdə belə bir misal var. Deyir ki, niyə göynüyürsən? Aha. Hə, soğan yeməmsin üçün niyə göynüyürsən? Bəli, mən daha tam belə sən o şəkildə. Sən nə oldu? Demək lazım da soğan yeməmsin üçün. Hə, nə? Nədir? Bir dinç dayandı, dinç dayanmırsan. Qızışdırırsan aran sonra... Biz yox, əslində mövzu elə qurulmamışdı o verilişdə. Sadəcə elə gəldi, söhbət elə alındı. Mən də yenə deyirəm, mən üçün maraqlıydı, ona sual. Heç bir şey danışmadım, mən olanı dedim. Yenə deyirəm, mən Azərbaycan bölgələrə bölmürəm, əstəğfurullah, Azərbaycan fərqi yoxdur. Bölgələrin heç bir fərqi yoxdur. Əsas o da Azərbaycandır. Amma. Aha. Burada nüanslar var da, burada məsələlər var. İndi mən yenə deyirəm, təkrarçılıq eləmək istəmirəm. Mən, məsələn, durub başqa bir rayon haqqında mahnı oxusam, deyərlər, görəsən, xeyri ola. Yalan deyirəm, deyək yalan. Düz deyir daha. Vallahi. Yox, Raya xanım düz deyir. Düz deyir. Ona görə, mən yaxsa nə işimə qalıb, kim oxuyur oxusun, Allah xeyri olsun. Toylara gedir getsin. Bəli, Allah hamı rulsun. Talih, siz aralsınız. Mən Ağcabəddən. Ağcabədli, ay canan. Yeri gəlmişim orada buradan. Orada yaşayırsınız? Xeyr, burada yaşayıram. Burada yaşayırsınız. Yeri oranın gəlmiş. Populyar müğənnisi kimdir? Çox populyar müğənnilər var. Məsələn, biri. Valla, Tağ var, sonra nə bilim. Salih olub, bəli. Əsas, Yağumuz olub, Zülf olub, Mütəllim olub, çox gözəl oxuyanlar olub. Ay, maşallah. İndi Tağı müəllimdir. İndi Tağı. Ən tanınmışı. Tağı da var, başqaları da var. Bir at çəkmək istəyir. Xanəndələrdən kim var? Köln Kərimova da tanınıb, Qəzənfər Abbasov. Qəzənfər həm də Ağcabədlidir. Ağcabədlidir, bəli, yerliyik də. Bilmirdim onu sözünü. Ümumiyyətlə Ağcabədi də yəni... Çoxdur, vaxşı Ağcabədlərin oxuyanlar çox olur. Gözəl oxuyanlar. Sevirlər Azərbaycan əsr musiqisini. Mən qoy birini də deyim, oğlan... Talih qardaş. Talih qardaşımız. Talih, bax, Rayə görsün. Elə özün də Tağı Salih oğluyor, bənziyirsən. Sən deyiblər, deməyiblər, bilmirəm. Hə, mən bibim Ağcabədlidir. Buradan salamlayıram mən Ağcabədə yaşayan bütün qohumlarımı. Hind arxındandılar. Yəni, nə demək istəyirəm? Orada gözəl bir oxuyan var.
Nigar Ağatəbədi. Nigar Ağatəbədi. Onu mən xüsusilə qeyd eləmək istəyirəm. Çünki mən o qızın oxumağı o qədər bəyənirəm. Nigar xanım yaxşı oxuyur. Həqiqətən. Mən belə şəxsi tanışdığım olmasa da, mən onu sosial şəbəkələrdə izləyirəm. Çox xoşum gəlir oxumağından. O belə yüksək yerlərə layiqdir. Elə elədir, amma ki, efirlərdə az-az görsənir. Mən belə gördüyüm qədərilə. Onu da vurğulamaq lazımdır. Bəli, Nigar xanımın ifasını bəyənirəm. Düzdür, proqramda olmayıb, toylara bir yerdə düşmə, amma sosial şəbəkələrdə görmüşəm. Lalə xanım. Bəli, bəli. Siz haralısınız? Sumqayıt? Mən Sumqayıtdayam, Sumqayıtda yaşayıram. Deməli, hörmətli tamaşaçılar, hörmətli qonaqlar, Lalə xanım, Allah rəhmət eləsin, Şəfa xanımın, Şəfa bizim dəyərli ifaçımız var idi, Şəfa xanımın qardaşının yoldaşıdır. Sizin həyat yoldaşınız da vəfat edib. Bəli, bəli, rəhmətə gedib. Həmin qəza vaxtı? Xeyr, yox. Həmin qəza vaxtı yox. Haradasa 4 il olar. Hər o qızın adı səslənəndə mən, necə deyim, halım çox pis olur. Allah rəhmət eləsin. Hamının, mən elə gəl ki, hamı o vaxtın o dövrlərin bəli. Ən gözəl səslərindən biriydi. Özü də özü yazırdı. Özü bəli, bəli, çox istedadlı. Çox gözəl. Çox. Özü də ən gözəl vaxtında o qız belə sənətə gəldi. Parlayan vaxtında. Parlayan vaxtında. Gözəl mahnılar qoydu getdi. İndi də getdi. Hətta danışanda mənə bax. Allah rəhmət eləsin. Qohumluğunuz bir qardaşın yoldaşı olaraq idi. Amma yo, özünün də bənzəri var. Qohumuq biz. Xala nəvəsiydik biz. Aha. Oxuyur bu xanım. Oxuyur, duet ortağıdır. Çox maraqlıdır. Hə, ki, oxusun görür, necə bənzir. Yəni, necə deyirsiniz, oxuya bilməz? Yox, deyirəm, görürüm, oxuyur. Yox, mən onun kimi oxuya bilmərəm. Mən səsi bənzirmi? Bənzir səsiniz? Səsim inanmıram bən, çünki onun səsi çox gözəl idi. Bənziyə bilməz. Deməli, Lalə xanım həm də rəqqasə Aksananın tələbəsi olub, Hint rəqsləri eləyir. Bəli, bəli. Universal, 5 dənə dil bilir, tərcüməsini çox təşəkkür edirəm. Əfsun. Müğənnilikdən başqa nə iş bazarsan? Yaxşı təşkilatçılıq eləyirəm. Onu bilirəm, yaxşı dostluq eləyirsən, təşkilatçılıq eləyirsən toylarda. Mənə elə bir ki, böyük tədbirlər üstümə gəlir. Məsələn, orada ən tanımış müğənnidən tutmuş, kimi desələr. Dəvət eləyirsən. Dəvət edirəm. Də mən prodüser yığmıram, mən birbaşa müğənninin özünü yığıram. Çünki mən 30 ildir bu sənətdə külünk varam, bunların hamısı ilə bir yerdə yaşad olmuşam. Düzdür. O baxımdan. Gəl, Talih, canlı oxu. Daha sonra reklamlarda olacaq. Deməli, növbəti həftələrin birində Raya Şəmkilli bir müğənnimizlə duelə çıxacaq. İnşallah ki, ona baxarsınız. 100%. Yarabı köyne yazın,
Thank you.
Mebel Şehri ve Brand Electronics'in sponsorluğu ile İbo Show reklamlardan sonra devam edecek. Bizim Ev Mebel Şehri ve Brand Electronics'in sponsorluğu ile İbo Show reklamlardan sonra devam eder. Teşekkürler, çok sağ olun, var olun. Lale xanım, sizin müəlliminiz olub bu sənətdə, estrada ifasılığında, vokalda, yoxsa yox elə? Müəllimimiz, biz Fuad müəllimdən dərs almışıq, Nahid bəylə. Kimdən? Fuad Dadaşov. Fuad Dadaşovun yanına getmişəm, az. Az getmişik ama.
Ne dedi Fuat Dadaşov, Lale Xanım səsinə qulaq. Mikrofon yandır, Nahid. Mikrofon yandır. Mikrofonları söndürməyin. Hər birinizdən rica edirəm. Ne dedi Fuat Dadaşov səsinə qulaq asıb? Lale Xanım. Lale Xanım səsinə daha doğrusu qulaq asdı. Ən çox da şey dedi ki, səndə daha hind mahnıları gözə alınır. İnşallah ki, bu yaxında da bir neçəsini hazırlamış, o təqdim edəcək. Hind mahnıları da. Hə, Lale Xanım qəşə hind mahnıları oxuyur. Nə deyirəm ki, inşallah xeyirli uğurlu olsun. Musiqili Meyxanım. Sizdə indi Pərviz Türkən o açdığı cığırın onun davamıdır da, mən belə deyərdim. Bu, ümumiyyətlə Musiqili Meyxana, yəni Nizami Rəmzidən üzübəri olub. İndi son vaxtların deyək də, Nizami Rəmzi. Belədir ki, Pərviz bülbülə qardaşımıza salamlayıram burada. Yəni, o da bu tərzdə ifa edir. Biz də, yəni, mən də indi bu formada yazmışam, amma başqa cür də Musiqili Meyxanalarım var. Yəni, beyaladım. Bundan qabaqçı da Musiqili Meyxana idi. Bu da. Maşallah, baxdım YouTube səhifənizdən ahid. Mahnılarınız yaxşı da izlənilir. Mən ən çox, məsələn, necə deyim, bu günləri Musiqili Meyxanaya daha çox maraq var. Məsələn, mən özüm də adına deyib Musiqili Meyxana, ümumiyyətlə Meyxananı sevirəm, şeiriyyəti sevirəm, şeiriyyətdən başım çıxır. Amma ümumi şəkildə, məsələn, başqa sahələrdə də var. Məsələn, gözəl müğənnilərimiz yaxşı mahnılar oxuyurlar. Amma baxırsan ki, məsələn, mən adına deyib, onları da daha çox xoş deyirəm. Amma görürəm ki, məsələn, 10 min, 15 min baxış çıxıb. Amma kim Musiqili Meyxana, məsələn, 1 milyon baxış. Məsələn, mən daha çox adına da o mahnıları bəyənirəm. Özüm o tərzdə ifa eləməsəm də. Amma efirdə onları oxumursunuz. Reallıq budur. Bəyəndiyiniz mahnıları oxumursunuz, trendə düşənləri oxursunuz. Biz neyinə? Bizdən bunu istəyirlər. Cəmat onu. Hə, bunu istəyirəm. Rayxan, cəmat nə istəyir? O, bizim mikrofon, yanınızdakı mikrofon. Cəmat nə istəyir? Valla, cəmat canlı musiqi istəyir. Aha. Cəmat oxumaq istəyir. Aha. Yaxşı oxumaq. Allah bunlara bax, da xeyir versin. Kim istəyir? Trendi. Trendi kim istəyir? Trend, bilirsiniz, trend deyilən bir şey yoxdur. Hə, əslən, trend deyilən bir şey yoxdur. Bəs bu düşənlər nədir bəs, Raya xan? O düşənlər elə düşür elə. Onlar. Trendə düşürlər, hə? Maliyyə gücünə düşür, elə çoxsa. Maliyyə gücünə düşür o trendə çoxsa. Ya pulla, trendə salırlar. Yəni, sən bilirsən ki, mən bilmədiyim şey yoxdur. Sən trend bilirsiniz nədir? Öz tərəfindən başqa hər şeyin maraqlı. Trend bilirsiniz nədir, mənim fikrimcə. Öpürəm sizə. 31 günün 31-ində toy oxumaqdır trend. Trend oldu. Bəli, trend oldu. Rayxan indi trendlərdir, toylardır. Yoxsa yalanı orada qoyurlar, bu günləri trend falan kəsdi, ağzına gələni də oxuyur. Valla, mən şəxsən bu mənim şəxsi fikrimdir. Mən elə şeylərə fikir vermirəm. Oxuyursunuz canlı-canlı. Hər nə bacarıram, əlimlə nə gəlir. Oxuyuram canlı-canlı da oxuyuram. Aha. Əlimlə nə gəlir, nəyi bacarıramsa, necə bacarıramsa. Elə də oxuyursunuz. Oxuyuram və deyirəm ki, gəlin oxuyaq. Gəlin oxuyaq. Həfsun, deyirsən trend bununla. Çoxsu. Sən eləmirsən heç elə bir trend? Yox. Valla, təklif də olubdu, adla çəkmirəm. Olub, çox olubdu. İstəməmsən. İstəməmişəm. Talihin, bax, biraz öncə oxuduğu, reklamdan əvvəl. Talih, təşəkkürümü bildirəm, ver mikrofonu. Çox gözəl oxudun. Çox sağ olun, mən təşəkkür edirəm. Heyf ki, belə səslər trendə də düşmür. Niyə düşmürsünüz trendə? Çünki siz o... Valla, biz canlı oxuyuruq deyəm, onun üçün düşmürük. Niyə? Canlı oxursunuz deyəm, belə əsl musiqiyə xidmət edirsiniz, ona görə trendə. Əlbət ki... Lale xan, mikrofon təqdim edin, əslən. Yox, Talih, mən elə deməzdim, canlı oxuyuruq ona görə yox. Canlı hamı canlı oxuyur. Hərənin bir səsi var. İndi siz xanəndəsiniz, xanəndə yolu. Sadəcə Azərbaycanda xanəndə yolu trendə düşmür. Sadəcə olaraq o bizim musiqi... Tarixə düşür, əsas o da tarixə düşür. Tarixə düşür, musiqi duyumlu insanlarımız sevir. Tarixə düşənlər də olur. Bilirsiniz, bizi çox yerdən izləyirlər, bölgələrdən deyim də. Doğrudan sənin bilirsin, çox baxımlıdır. Yox, mən özümdən danışmayayım. Bilirsiniz, bax, oxudu oğlan. Allah canını sağ eləsin. Talih qardaşımız oxudu. Çox sağ olun, təşəkkür edirəm. Mən tam əminliklə sizə deyə bilərəm ki, efir qarşısında hal-hazırda, bax, o üzr istəyirəm ifadəmə görə bizdən böyüklər izləyir. O kişini dinləyən bir kimsə, elə kimsə ola bilməz ki, onu bəyənməsin, alqışlamasın. Çox təşəkkür edirəm. Trend, bax, o deməkdir. Trend odur. Raya xanım, gəl biraz sual cavab eləyək, daha sonra ifaları keçid alacağam. Eləyək. Yaxşı suallar ver, ha. İndi onun yaxşı öpüsü olduğunu hər şeydən verəcəyik. Dəxli olan suallar ver, sən Allah. Məni yenə qalma qala salma. Dostlarım məndən incir, küsür ki, aha. Raya çıxır, orada bizi sürüyür. Raya Şəmkirli, əvvəl oxuyanda tutuzdururdun, yoxsa indi oxuyanda? Elə əzəlindən tutuzdurmuşam, gələ indi bu yerdəyəm də. Cəmaat məni sevir.
Aha. Əvvəldən indiyənə kimi hamısı. Xatirə dəftərin olub Rayə xanım, yoxsa yox? Olub. Nə hansı sualı bəyənmişsən orada? Hansı sualı bəyənmişəm? Aha. Hə, orada mənim bir sinif yoldaşım vardı. Yazmışdı ki, əgər seçim qarşısında qalsan bu həyatda kimi seçərsən? Sən kimi demişdin? Mən demişdim anamı. Ananı. Bəli. Aha, mən orada ən amma sevdiyinin baş hərfini yaz. Məktəb vaxtı da gündə bilin, sevirdin axı. Yazırdın. Məndə ümumiyyətlə olmuyor, bey o. Olmuyor. Sevdiyin baş hərfi yaz sualına, bəs nə yazırdın, heç nə yazmırdın, sual qoydun nədə səndə? Heç yadıma gəlmir, elə bir sual. Elə sual var, yadınıza gəlir, Lalə xanım, yadınıza gəlir. Bəli, bəli, yadınıza gəlir. Xatirə dəftərin var, sevdiyinin baş hərfi. Əslində yazmışdın baş hərfi. Bəli, yadıma gəlir. Hə? O xatirələr yadıma gəlir. Nə qədər baş hərflər yazmışsan, Allah. Yox, məndə xatirə dəftəri olmuyor, deyim biləsən. Rayxan, mən deyəcəm, siz adını deyərsiniz. Onunla niyə küsmüsünüz? Nə səbəbə küsdünüz onunla? Əslində, küsüb incidiyim elə çox kimsə yoxdur. İndi onunla deyirsən, mən bilmirəm, indi kimi nəzərdə tutursan. Özünüz bilirsiniz, sənət adamından. Sən bilirsən. İbrahim biraz dərin aparandır söhbəti. Yəqin xətrinə dəyib ki, küsüblər də. Amma deməyəcəm, elə onun özü bilir nəyə görə. Barışmaq fikriniz yoxdur. Bilirsiniz, bu həyat çox qısadır. Ona görə də nə doğmalardan, nə uzaq elə bir kəslərdən də, yəni yadlardan inciməyinə vallah dəyməz. Amma olur da, elə insanlar var ki, bəzən özü də bəlkə istəmədən sənə qəlbinə dəyir. O da olur da olan gedişatı da həyatdır. Amma yox, barışmaq istəmərəm. Barışmaq fikriniz yoxdur. Rayya Şəmkirli, belə bir mahnınız var, gözləyənim var. Kiməsə demişsiniz ki, gözləyənim var. Hə, demişəm. Babadar Ələzli ilə oxumuşam o mahnını. Buradan salamlayıram. Allahdan ona şəfa diləyirəm. Dünən də verilişdə dedim. Salamlayırıq sizə Babadar Ələzli. Öpürəm buradan. Hə, Babadar Ələzli ilə oxumuşuq. Demişsiniz, amma kimsə... Əslində gözləyənim vardı mahnında da, amma onu həmişə hamı məhət oylarda da sifariş eləyən deyirlər ki, Şəmkir dağlarında. Çünki o mahnıda elə də səslənir söz var. Rayya Şəmkirli, bugün köhnə videolarınıza baxdım YouTube-da. Siz bəs köhnə şəkillərə, videolara baxanda nə fikirləşirsiniz? Hamı nə fikirləşir, mən də ondan. Qara quru qızıydım, nə fikirləşə bilərəm. Talışdığım qədər şəkillərimi itirirəm arada, mən siz itirirsiniz. Mən itirmirəm, nəyimiz var oldu, Allaha qurban olum. O bax, elə eləyik. Allah nə verir bu? Biz də belə eləyik. Neyini yəyik? Mən itirirəm. Sən itirirsən. Niyə? Kompleksin var da. Məndə o yoxdur, olsun da. Qaşı gözü qara oğlansa, nə olub sən? Valla nəyə pisdir? Rayya Şəmkirli, kimin komandasındasan? Hansı komandamız var ki bizim? Nə komandası? Köv biznesdə komanda var da. Xəbərim yoxdur və yansıda komandaya qoşublar mənim. Əfsun, sən kimin komandasındasın? Valla, heç kimin komandasında deyiləm. Sadəcə Allahın verən ruhsudur. Talih, Tarlan, Novxanı. Onlar mənim dostlarımdır, yaxın dostlarımdır. Komanda deyilsiniz? Yox, komanda deyilik. Amma olur, pas atırırıq birbirimizə olur. Nahid amma Ələkbər Yasamalının komandasındadır. Hə, Nahid? Hə, Ələkbər Yasamalına salamlayıram. Oxtay Kamil. Demək olar ki, Meyxana deyənlərin komandasında. Sən Vəz Talih kimin komandasındasın? Mən deyiləm, Muğam oxuyanların komandasında. Dür komandasız. Raya deyəmək, heç kimin komandasında. Hamı mənim komandasında. Mən sənə uğurlar arzulayıram burada. Estağfurullah, estağfurullah. Hər işlərində uğurlar versin. Ha, deyir, bir məsələ var, deyir, qadın boğazdır, kişi boyundur. Ha, qadın hansı tərəfə tərəfəndir, kişi də o tərəfə əsirdə, gedir o tərəfə. Həqiqətən elədir. Bizdə şəxsən Şəmkirdə elə deyil, bilmirəm, mən də başqa yerlərdə nətərdir, onu deyəmərəm. Biz tərəflərdə elə şey yoxdur. Evdə qanunu qaydan kişi qoyur, kişi hara gedir, arvad da onun arxasınca. Lalə xanım düz deyil. Qadın böyük qüvvədir, nə danışırsan? Hə, Lalə xanım. Deyir, o boğaz, o deyir, başı idarə eləyir də. Hə, düzdür, yoxsa yox? Qadın boğazı kişi başdır. Boğaz da hara fırlanır, baş da ora fırlanır. Elədir, yoxsa yox? Qadın idarə eləyir? Nəsə, qarışdı, bilmədim. Qadın idarə eləyir kişini, yoxsa yox? Qadın hərdən idarə eləyir. Hərdən yox, çox vaxt. Çox vaxt idarə eləyir, bəli. Hə, əslin yaman yanıq. Vay, o gündən ki, o da ayrı cür idarə eləsin də. Onda təsəvvür edin ki, nələdir. Valla. Söhbət normal kişidən gedir, qadından gedir. İdarətçilik. Ümumiyyətlə, mən öz ailəmizdə üzr istəyirəm, gördüyüm danışıram, mənim atam o qədər, özdə musiqiçi olub, İbrahim, mən öz ailəmizdən danışıram, mən elə bir ailədə göz açmışam ki, mənim atam da iş adamı olub, həm də ondan əvvəldə musiqiçi olubdur, klarnet ifaçısı olub. Sözü kişi deyib. O, mənim atam
küçənin o başından gələndə anam deyir mən evdə o dediyi kimi deyim də deyirdi bala mən zağ-zağ əsirdim dədən küçənin başından eşidəndə ki o gəlir. Vay. Yəni biz elə görmüşük nə bilim nə deyim. Söz yox elə o çox bir yerlərdə çox ailələrdə elədi. Yəni prosta köhnə baxmalı elə idi. Sonda 10-da nöqtə kişi qoyur amma işte söhbət ondan elə gəlir. Biz indi burada bu satirik yanaşdıq. Ən gözəli 50-50-yə. Qarşılıqlı hörmət. Ümumiyyətlə gələk, hörmətlə, izzətlə yanaşasın. Bəli. Raya xan, illərdə oxuyursan yoxsa illərə meydan oxuyursan? Əslində illər meydan oxuyur bizə, hamımıza. Oradan? Bəli. İllər meydan oxuyur, çünki ömrümüzdən, günümüzdən gedir hər saniyə, hər dəqiqə, hər günümüz. Allah hamıya xoşbəxt günlər qismət eləsin. İllər meydan oxuyur i̇llər insana, meydan oxuyur. Məncə. Talih, illər də oxuyursan, bəs sən necə? İllər də oxuyursan, da 2007-ci il az müddət deyil, qardaş. İllərə meydan oxuya bildin, yoxsa yox? İllərə heç kim məncə meydan oxuya bilmir. Ağcabədin toylarına meydan oxuyur o. Ay, sağ ol. İllərə heç kim meydan oxuya bilməz, illər insanlara meydan oxuyur. Mən bir haşiyə çıxım. Ağcabədə deyirəm də, bayaq qeyd elədim, bibim yaşayır. İnanırsız. Bizim orada toylarımız olanda mənim o qədər xoşuma gəl oradakı musiqiçilər, ritmi, musiqiçilərin hər biri o qədər gözəl toyxana, əsl toyxana musiqisi görürəm. Orada bizim toyumuz olanda mən var sevinirəm. Var olsunlar hər biri, suallar qalır. Hər birisi, bəli. Bir sevginin ömrü 3 ildir. Raya Şəmkirli, neçə il sevginiz yaşadı? İndi sevgi yoxdur əslində. Ailə həyatınız nə qədər çəkdi? Az, 1 il. 1 il? 1 il. Niyə elə? Sevə ailə qurmamışdınız? İstəyərdim, heç danışmayın bu haqda. Bir dənə açıqlama verin və salam bitirək. Sualın nə idi? 3 il çəkir, amma sizin sevginiz 1 il çəkir. 3 il çəkir? Hə. Yaxşıdır ki, o 3 il. Yaxşıdır, hə? Valla. Əladır ki. Aha, hansı daha nazlıdır? Nasbəri xanım yoxsa Xumar Qədimova? Nasbəri xanım mənim ürəyimdir. Mənim ləqəbim olub Şəmkirdə balaca Nasbəri. Nə gözəl. Nasbəri xanım daha nazlıdır, hə? Bəli. Nə gözəl, nə gözəl. Adlar çəkəcəm, onların ifalarını... Əfsun və siz oxuyacaqsınız. Canlı-canlı, amma qısa-qısa, yerinizdə. Mən bir-bir başlayıram. Raya Şəmkirli, Xatirə İslam. Bir mahnısını oxuyun Xatirə xanımın. Aha, danışanda yox. Oxuyanda. Xoşum gələn mahnısı var. Amma əzbər bilmirəm, amma deyə bilərəm biraz ucuna qulağından. Mahnı geçə mahnı idi. Lale xan, bilirsiniz Xatirə xan mahnılarla? Mən çox sevirəm, amma indi yadımı çox qulaq asıram. Gülay xanımın repertuarından. Gülay. Gülay da dostumuzdur, o da xalq mahnıları çox oxuyur. Belə də son zamanlar... Son dövrlərdə sevilən bir mahnı oldu, Gülüm. Hansı mahnıdır, oxuyur. Dağ döşünə çıxmışam canım oy, Bən öpşər dəlmisən də canım oy, Sənin sudan içmisən də canım oy, Dağlar duman olar, halim yaman ol, Dağlar duman olar, halim yaman ol, Bən yarı görməsən halim, Aygün Beyler repertuarından. Deli olup bu deniz bir adadır sevgimiz. Her yan hatiredir. Niye çıktık yola biz? Deli olup bu deniz bir adadır sevgimiz. Onun ən sevilən mahnılarından. Amma bu Alim Qasımov repertuarından da Aycun xanım da oxumuşdu. Bilirsən Aycun xanımın başqa bir mahnısını? Tutamacım, tutamacım. Aman yerim, güman yerim. Hatineler kanadı. Yeah.
kalan yeri. Tutamacım canlı, ne arzu var nice çatı. Köksüne nece çarpanlar çekmişler, nice körpe bu dağına merezmişler. Çok sağ olun. Sonuncu olarak Elza Seyitcahan'la. Bilirsiniz Elza Seyitcahan repertuarını. Ay sağ ol. Baharı. Kağızlarda müğənnə adlar var, onların mahnılarını oxuyacaqsınız. Amma, Əfsun, sənin bir mahnını təqdim eləyək, siz də hazırlayın. Həmin müğənnələrin repertuarından mahnılar istəyəcəm sizdən. Raya Şəmkirlidə Kibariyədir, Lalə xanımda Damladır, sizdə kimdir? Röyadır, Mahsum Qırmızıgül və İbrahim Tatlısəs. Buyurun, Əfsunun mahnısını təqdim eləyin dostlar. Mən oxçuyam, sən də mənim ceylanım, özəl günlər mən olmuşam heylanım. Çekmişsen güzel, gezirsen süzer süzer. Ulan gel evimize, benim aslı ceylanım. Sürme çekmişsen güzel, gezirsen süzer süzer. Ulan gel evimize, benim aslı ceylanım. Ben okçuyam, sen de benim ceylanım. Ezel günden ben olmuşam heyranım. Ben okçuyam, sen de benim ceylanım. Ezel günden ben olmuşam heyranım. Evimize benim aslı ceylanım. Sürme çekmişsen güzel, gezirsen süzer süzer. Kolak gel evimize benim aslı ceylanım. Ben okçuyam, sen de benim ceylanım. Ezel günden ben olmuşam heyranım. Ben okçuyam, sen de benim ceylanım. Ezel günden ben olmuşam heyranım.
gel evimize benim nazlı ceylanım. Sürme çekmişsen güzel gezirsen süze süze. Kolak gel evimize benim nazlı ceylanım. Ben okçuyam sen de benim ceylanım. Ezel günden ben olmuşam heyranım. Ben okçuyam sen de benim ceylanım. Ezel günden ben olmuşam heyranım. Ben okçuyam sen de benim ceylanım. Ezel günden ben olmuşam heyranım. Ben okçuyam sen de benim ceylanım. Ezel günden ben olmuşam heyranım. Çok sağ ol. Teşekkürler. İndi birazdan Raya Şəmkirdən canlı ifa istəyəcəm. Siz deməli, Hint dili, İngilis dili, bir çox dilləri bilirsiniz, düzdür? Bəli. Deməli, Raya xanım, 5 dənə dil bilir bu xanım. Bu mahnı sözlərdir. Bu mahnı sözlərini siz indi bizə bildiyiniz dillərdə oxuyun. Can-canadır, Şeir kimi deyin, nən belə oxuyun. Urfalı sanır. Bunu indi... Can-can-can-can-can ekiliyə, urfalı sanır. Ab Urfalı, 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 Urfalı san Urfalı. Ab Urfalı səhə, bu qız, qızların içində bir dənədir, bir dənə. Yerlər ki, saralər ki, ki, biçmə ek, sonra... Sivaslıyam, dağlıyam, Sivaslıyam, dağlıyam. Yarından aralıyam. Ay Allah. Mən Sivaslı səhəm, ləkin mən məri piyarsı alaq hu. Gedin yarıma deyin, ürəkdən yaralıyam. Cao, meri, prem, ki, batao, i̇ndi, ki, merə dil. Aha, indi bu tərəfi ingilisində oxuyun. O, ya, o, o yar məni duymaz ki, sevdiyini bilməz ki. Qoy, hincə deyim da. Vo yar mucizsun nəhi, ki, or, usə, bata bir nəhi yə ki, mən usə piyar qartıyım. İndi nə bilək, düz deyir, istəb deyirsiniz. Mən o da onu bilmirəm. Onu bilənlər biləcək. İngilisində nə deməziz bəs? Hə, Urfalı, baxı, burada ingilisə, bu qızların içində bir dənə, bir dənə. Onu ingilisində deyin. This girl is... Bahamsını gətirib hind dilinə çevirirəm da. Hind dilini unudun, ingilisini yada salın. This girl... Türk dilini oxuyun onu. Yazıq qızı həyəcana salın, yadından çıxın ingilisi sözləri. Sapsi ələk. Elə. Hə, biz bilmirik. Yox, nə deyirsiniz? Yox, valla bilirəm. Yox, yox, yox. Yox, biz bilmirik. O bilənlər bilir. Biz bilmirik. Siz nə deyirsiniz? Yox, elə demək istəyirəm. Siz nə istəyirsiniz deyil. Raya xanım, əlçə bir canlı. Sonra o rubrikanı eləyəcəyik. Oxuyaq. Canlı, canlı. Raya Şəmkirli oxuyor. Daha sonra o rubrikadan kimləri vermişəm, onların mahnısını oxuyacaqsınız. Gəlin mərkəzə. Kimsesiz
Aliye Şemkirli. Maşallah olsun. Güzel. Değerli dostlarım, çok sağ olun, var olun. Siz de mühteşemsiniz. Talih gel. Canlı ifalar devam edəcək. Sonra mı rubrikamızı eləyəcəm? Çünkü sizin öz ifalarınızın vaxtı var. Hə, Talih, ne oxursan? Ya Allah, oxu. Endim bula başına, yarım çıxdı qarşıma. Thank you.
Nerede davamın neyli?
Maşallah olsun. Bir daha mahnı var. Zirvelerde duran kartal. Bilirsin o mahnı. Ha? Bilirsen o mahnı. Bilirsen o mahnı. Zirvelerde uçan kartal. Her derler yadına sal. Zirvelerde uçan kartal. Her derler yadına sal. Keşsen eğer o yerlerde. Kanadın al merda. Keşsen eğer o şevkinde. Yo, maşallah. Çok sağ olun, var olun. Var olun, el oxudunuz. Talih, çok sağ olun. O kadar güzel oxudu ki, valla ben yerimdə eləşə bilmədim. Eyla. Mən efir qarşısında bizi izləyən Allah, maşallah, Talih elə gözəl ifa elədi. Bilirsiniz, toyların bu indi sezon olduğu üçün bizim heç birimizin səsimizdən. Maşallah, kardeşin səsi yerindədir. O səsin yormur axı, bütün günü dəhşət. Elə belə muğamda oxuyur ki o. Amma mənim səsim çox yorğun idi, amma ona baxmayaraq yenə də qoşuldum. Əla. Vallahi. Çox da gözəl alın. Bilirsən niyə səsi tam rahatdır? Bütün günü dərs keçir, səs işləyir. Tələbələrlə ünsiyyətdə. Ver görüm Tarih. Tarih harada dərs deyirsən? Mən Cəbrayıl Şəhər Uşaq Musiqi Məktəbində dərs deyirəm. Elə efir vasitəsilə. Paytaxtda yerləşir, Bakı şəhərində. Bəli, bəli, Yasamalda yerləşir. Efir vasitəsilə kollektivimizi də salamlayıram. Neçə tələbəniz var? Vallahi bir 8-9 dənə var. Böyüklər yoxsa az yaşlılardır? Belə də 14, 15, 13 belə bu yaşda. Yetişirlər də gələcəyin xanəndələri. Yetişirlər, yetişirlər. Naborat tələbə ilə çalışmaq çətindir. Çətindir, hə. O səs o tələbəyə nə keçirsən? Orada daha çox yorulur səs nəinki toyda. Yox, balaca uşaqlarla da daha çətindir. Balaca uşağı yetişdirmək çox çətindir. Böyük uşağı deyirsən, məsələn, bu belədir başa düşür. Balacaya gərək bir Bəsdir, o oxuyan qədər də sən oxumalısan. Həqiqətən söz nəsin bəyəməsin. Kənangilin bir mahnısı var, onu təqdim eləyin. Elə onunla. Canlı o çox vaxt olacaq, ona görə onunla təqdim eləyin o mahnını.
çok sağ olun, var olun, teşekkür ederim. Dostlar çok sağ olun. Ansamın adı neydi? Kenan Grup. Kenan Grup, öyle en güzel odur. Günde bir adı değişmektense adamın adı değişmiş, öyle grup. Kenan Grup. Ha? Doğrudan ha. Ama bölgelerimize toyumuz olsa kardeşlerimi yıkacağım. Sen yine başladın. Vallahi yıkacağım Allah. Ömrelerin götürmüşüm. Sen diyen var demişim de. Sen gül kimi sesin var, senetin var. Senetinden başka her işi görürsen. Vallahi bütün mühendilere toy vereceğim. Musikçilere toy vereceğim. Özümü saklayamadım. Bu boyda adama toy versen. Sana bir toy veren mühendin var yoksa yok? Yok. Bana toy veren. Niye yoktu? Maşallah. Tara kütlem var. Yaxşı kütlem var. O kütlemin karşısında da öz toylarım var. Dostlarım var. Her şey. Ben çok sağ olun dostlar geldiğinize göre. Vaktimiz çok azdı. Talep buyurun çok. Buyurun. Ya, hamı güzel okudu. Kardeş de güzel okudu. Vapşı, kardeşlere de, musikçilerimize de çok teşekkür ederim. Bugün bizim eziyetimizi çektiler. Raya Hanım siz de çok güzel okudunuz. Raya Hanım size teşekkür edir Talep. Çok güzel okudunuz. Ay, çok sağ olun, var olun. Yine deyirəm, benim sesim doğrudan da. Bugün çok hoş oldu çok sizlerle. Çok yorgunum ama. Çok güzel bir veriliş oldu. Gözel siz okudunuz, ona göre de. Bir boğlu, ben, reklam arası bana zeng eləmişdi, Şakir. Ben buradan efir vasitəsindən salamlayıram, öpürəm. Mənim İlağca Bəndəki bibimin oğludur, Şakir. Salamlayırıq her birini, çok sağ olsunlar. Yazanlar da çok oldu. Düzdür, vaxtımız çok azdı. Bibim olanlar hamısını salamlayıram buradan. Tofiki de, Aydın'ı da, Şakir'i de. Onlar bir dendi, ben salam göndereyim. Deyir ki, görsən yerimiz neyindir? Göndersin de, o da salam. Mən Şəmkir'de olan bütün dostlarım, Raya Hanım Şəmkir'i olsa, Şəmkir'in 99%'ını tanıyıram. Dostlarım çoxdur. Şəmkir cəmatını salamlayıram, dostlarımı. Zərdaplıları salamlayıram. Bütün Zərdab cəmatını salamlayıram. Başda dostlarımız olmalı. Mən də salamlayıram. Ortaq dostlarımız. Və Ordubad Naxçıvan. Eşq olsun. Yerlərim. Hə, Nasən kimi salamlayırsan? Daha doğrusu sənə salam göndəriblər. Gəncədən bibim sənə çoxu salam göndərib. Deyir ki, mənim əvəzimdə İbrahim öpərsən, bağrına basarsan. Bütün xalqımızı, elimizi, obamızı, Ağcabədimizi, Qaradolağımızı. Biz de salamlıyoruz. Lale Hanım, siz kim salamlıyorsunuz ben? Ben de Sumqayıtın bütün beni tanıyanları, herkesi salamlıyorum. Lale Hanım, indi filmlerde çekilirsiniz yoksa yok? Hal-hazırda olanda, çağıranda gelirim, bəli çekilirim. Aktrisa kimi? Bəli, olur. Onu da dersini almışsınız yoksa onu da aksanı öyrədim? Yox, onu dersini almamışam. Sadece bir potensial var. Ola bilər. Aydındır. Raya Şəmkirlinin ifasıyla bugünkü proqramımız bitəcək. İnşallah növbəti həftədə yenə Nahid Lalə xanımın dueti və bu həftə ərzində Dünya Televiziyasında çox görəcəksiniz. Yəni indidən görün bunları. Çox sağ olun gəldiyinizə görə. Sonda sizin ifayla fonoqramınız var orada bir mahnı. Təqdim edin dostlar, görə hələ hansı mahnıdır. Kənan və onun dostları, Kənan Qrup, mənim dostlarım çox sağ olun, var olun. Görüşərik. Canım benim canım, sen dedi dermanım. Gel bir otur danışa, nice sensiz kalım.